Qəbələdə açıq havada gənclər üçün tarixin canlı səhifələri adlı festival keçirilib. Festival Azərbaycan Xalq Cümhuriyyətinin yaradılmasının 100 və ümummilli lider Heydər Əliyevin anadan olmasının 95 illik yubileylərinə həsr olunub. Gənclər və İdman Nazirliyinin təşkilatçılığı, Dövlət Sərhəd Xidmətinin Qəbələ Rayon İcra Hakimiyyətinin dəstəyi ilə baş tutan tədbir rayonun Vəndam qəsəbəsində keçirilib. Tədbir çərçivəsində Müsəlman Şərqində ilk parlamentli respublika olan Azərbaycan Xalq Cümhuriyyətinin yaranması səhnələşdirilib. Layihənin məqsədi gəncləri vətənpərvərlik ruhunu tərbiyə etmək, xalqımızın hərb tarixini, 1918-ci ilin mart soyqırımını, Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasını və 23 aydan sonra süqut etməsini gənclərə əyani olaraq çatdırmaqdır. Bu tədbir teatr bir şou kimi hazırlanıbdı. Görürsünüz ki, açıq havada, dağlarda, faktiki burada bir böyük şəhərcilik tikilibdir. Əsas məqsəd də bizim gənclərimizi Azərbaycanın çox zəngin tarixini tanış olmaq, etdirmək, onlarda vətənpərvərlik ruhlarını oyadmaqdır. O silsilə tədbirlərin bir hissəsidir və növbəti bir tədbiridir. Və biz düşünürük ki, bütün Qəbələ rayonunun əhali üçün, gələn qonaqlar üçün bu çox maraqlı bir layihə olacaq. Dağların əhatəsində qurulan səhnədə paytaxt və bölgə teatrlarının aktyorları çıxış ediblər. Mərasim maraqlı səhnəciklərdə yadda qalıb. Tamaşa 1918-ci ilin martında Azərbaycanlıların Novruz bayramını qeyd edərkən qəflətən erməni quldurlarının hücumuna məruz qalması və amansızlıqla qətlə yetirilməsi səhnəsi ilə başlayıb. Sonra Azərbaycan Xalq Cümhuriyyətinin yaranması və fəaliyyəti, insanların o dövrdəki yaşayışı canlandırılıb. Festivalda ümumilikdə 1500-dən çox aktyor, xalq sənətkarı, gənclər və məktəblilər iştirak ediblər. Festival çərçivəsində Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasına və milli lider Heydər Əliyevin həyat və fəaliyyətinə həsr edilmiş xüsusi dekorasiyalı sərgi də təqdim olunub. Fərəh Sabirqızı, CBC.